ölkə vətəndaşları imdad diləyirlər. Səhiyyədən imdad diləyirlər, təhsildən imdad diləyirlər. Problem bir deyil, iki deyil, nə qədər problemlər var. Bax, biraz əvvəl haqqında danışdığımız heç bir təbii sərvətləri olmayan Gürcüstan onkoloji xəstələrin bütün xərclərini götürüb dövlət sığortasının öhdəsinə. Azərbaycanda 60 min nəfər onkoloji xəstə öz ailələrinin öhdəsinə qalırlar. Bir dəfə siz bu barədə müzakirə hökumətin apardığında İlham Əliyevin bu məsələləri müzakirə edildiyini görmüsünüz, görə bilməzsiniz. Yaxşı, biz hər gün paylaşırıq, bir-birimizə ah çəkirik. Ürək xəstəliklərindən ölənlərin sayına görə Azərbaycan dünya ikincisidir. Niyə görə hökumət müzakirə edir bir dəfə? Niyə görə bir dəfə 2,6 milyon uşağın uşaq pulu ala bilməməsini hökumət müzakirə edir? Niyə görə insanların pensiyadan məhrum edilməsini Azərbaycan hökuməti bir dəfə müzakirə edir? Niyə görə bir dəfə də oturub danışmırlar ki, axı dünyanın hər yerində pensiya alanların sayı artır. Azərbaycanda necə sistem qurublar ki, bunlar ildən-ilə insanlar pensiyadan məhrum edilir. Fəxrlə deyirlər ki, pensiya alanların sayı azalır. Vermirsən axı pensiya. O qocalıq müavinətdə dolanmağa kifayət edirmi? Siz bir dəfə bu problemlərin İlham Əliyevin rəhbərliyi ilə hansısa bir müşavirədə müzakirə olunduğunu görmüsünüzmü? Yox, görməmisiniz. Nə görə bilərsiniz? Ancaq Azərbaycan xalqının hədələnməsini görə bilərsiniz. Azərbaycan xalqına minnət qoyulmasını görə bilərsiniz. Azərbaycan hökumətinin güya hər şeyi hamıdan yaxşı bildiyi barədə lobalanmasını görə bilərsiniz. Azərbaycan xalqının sərvətlərinin 70% mənimsənilib 30%-nə görülən işlərə görə xalqa minnət qoyulmasını görə bilərsiniz. Ona görə də əziz həmvətənlər, bu yanlışın yaratdığı seyr bizim hamımıza təlqin edir ki, növbəti faciəni gözləmədən papağımızı qoyaq qarşımıza, düşünək və ölkəmizə sahib çıxaq. Biz növbəti faciəni gözləməli deyilik, hökumətdən tələb eləməliyik. Hər belə hadisədən sonra yeri gəlmişkən, hökumətdən tələb etməliyik demişkən, bu barədə də düşünün. Bütün məsələlərlə bağlı ölkədə eyni kəsim adamlar danışır. Yaxşı, uzun müddət bir çoxları, dünənə qədər bizim ziyalı bildiyimiz, müstəqil ictimai-siyasi xadim bildiyimiz adamlar hökumətə doğru transfer eləməklərini milli maraqlarla izah eləməyə çalışırdılar. Güya ki, yalnız ölkənin milli maraqlarına görə gedib hökumətin yanında dururlar. Yaxşı, burada birbaşa xalqın marağından söhbət gedir. Əli Kərimliyin, xalq cəbhəsinin, müxalifətin marağından söhbət getmir. Bu ölkənin insanının tuneldə boğulmaması ümummilli bir maraqdır. Azərbaycanın sərvətlərinin bu korrupsiyaya yem olmaması ümummilli maraqdır. Siz həmin adamların, dünənə qədər bizim ziyalı saydığımız bu adamların bircəsinin səsini çıxardıq. Heç olmasa, yaxşı az yiyin, heç olmasa bu ölkəyə, bu Bakı şəhərinə bir kanalizasiya sistemi qurur dediyini gördünüzmü? Deməli, ölkənin susturulması bizim hamımızı hər şeydən məhrum edir. Baxın, mən zaman-zaman bunu deyirdim sizə. Əgər ölkədə azad fikirlilik, azad mətbuat susturulursa, məhkəmə hakimiyyəti, icra hakimiyyətinin ovcuna götürülürsə, ölkədə müxalifət hər gün sıxışdırılıb zəiflədilirsə, vətəndaş cəmiyyəti qadağan olunursa, azad media qadağan olunursa, sizin bütün həyatınıza bu negativ təsirini göstərəcək. Qətiyyən düşünməyin ki, axı o media mənim həyatıma nə dəxli var? Mən kasıbkarlığımı eləyirəm, mən bir təhər özümü dolandırmaqla məşğulam. Baxın, o bizim yağış sularında boğulan soydaşlarımız da Kürdəmirdən çörək dalınca Bakıya gəlmişdilər. Buradan çörək alıb aparırdılar, bir təhər məktəbli uşaqlarını dolandırırdılar. Bax, həmin o kasıbkarlığını eləyib yaşamaq istəyən adamlar yaşaya bilmədilər. Korrupsiya boğub öldürdü onları. Ona görə də bilmək lazımdır ki, ölkə pis idarə olunursa, ölkədə azad səslər susturulursa, ölkədə sözün deyən adamlardan qisas alınırsa, deməli hamımızın vaxtı gəlib çatacaq. Hərəmiz bir şəkildə bu bərbad idarə etmənin hesabını, əziyyətini çəkməli olacaq. Çox təəssüf ki.